Axşamınız xeyir olsun dəyərli izləyicilərim. Bu da bugünkü sifarişlərim şirin qoğalı. Yaxından gətirim, göstərim sizə. Baxın. Görürsüz nə qəşəngdir qoğallar. Deməli 30 neçə dana bişirdim də, 30 neçə dana çox da bişirə bilərəm. Yəni mənim üçün fərqi yoxdur. 100, 200, 300, amma qabaqcadan zakaz eləyə bilərsiniz. Yəni mən qabaqcadan zakaz götürürəm. İnşallah belə zakazları ayın 20-sindən sonra götürərəm. Çünki yola düşürük sabah inşallah. Gedim, gəlim, sonra zakazlarınızı götürərəm. İnşallah videomu bəyənərsiniz, takip atarsınız. Öpürəm sizi, məni sevənlər. Yaxşı ki varsınız. Ga.